İsrailin baş naziri Benyamin Netanyahu çıxışı zamanı növbəti dəfə Amerika Birləşmiş Ştatlarını günahlandırıb. O, açıqlamasında Ağ Evin tələbə silah vermədiyini iddia edib. Hökumət rəhbəri hətta bu prosesin son bir neçə aydır ki, gecikdirildiyini də deyib. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bu yaxınlarda İsraildə olarkən biz həm söhbət olduq. Mən bildirdim ki, müharibə başlayan andan bəri Vaşinqtonun tələbə verdiyi dəstəyi yüksək qiymətləndirirəm. Amma mən bir məqamı da vurğuladım ki, son bir neçə aydır ki, Amerika Birləşmiş Ştatları ən yaxın müttəfiqi olan İsrailə silah və sursat vermir. Blinken mənə əmin etdi ki, bu problem ortadan qalxacaq. Ümid edirəm ki, bu belə olar. İkinci Dünya Müharibəsi zamanı Churchill Amerika Birləşmiş Ştatlarına demişdi ki, texnikanı verin, biz işimizi yerinə yetirəcəyik. Mən də deyirəm ki, siz bizə silah sursat verin. Biz də işimizi daha sürətli şəkildə həll edək. Netanyahunun açıqlamasına rəsmi Vaşinqtondan reaksiya gecikməyib. Ağ Ev İsrailin baş nazirinin ABŞ İsrailə silah sursat vermir iddiasını təkzib edib. Onu deyim ki, biz Netanyahunun nə barəsində danışdığını həqiqətən də bilmirik. Çünki silah sursatların gecikməsi halı yalnız bir dəfə baş verib və biz həmin məsələ ilə bağlı dəfələrlə açıqlama vermişik. Bundan əlavə olaraq isə belə bir hal yaşanmayıb. Dövlət katibi Blinkenin də dediyi kimi, hər şey öz axarından davam edir və hərbi texnikanın tədarükündə gecikdirilmə kimi proses baş tutmuyor. Məlumat üçün bildirək ki, ABŞ-nin dövlət katibi Antony Blinken də NATO-nun baş katibi Jens Stoltenberg-də keçirdiyi mətbuat konfransında Ağ Evin İsrailə silah tədarükünü dayandırmadığını deyib. Onun sözlərinə görə tələbə yalnız güclü bombaların bir partiyasının ötürülməsi gecikdirilib. Bunun da səbəbi söz gedən sursatların Rəfah kimi əhalinin sıx məskunlaşdığı bir ərazidə istifadəsindən bağlı Ağ Evin keçirdiyi narahatlıqdır.